Bundan sonra işğaldan azad edilmiş ərazilərə şəxsi avtomobillərlə səfər etmək mümkün olacaq. Lakin bəzi qaydalara əməl etmək şərti ilə. Belə ki, icazə alan şəxsin özü, yəni sürücü mütləq avtomobildə olmalıdır. İlkin dövrdə gün ərzində Şuşaya 80, su qovuşana isə 60 mini avtomobilinin səfər etməsinə icazə veriləcək. Bəs bu yerlərə gedən vətəndaşlar neçə gün orada qala biləcəklər? Sujetdən biləcəksiniz. İşğaldan azad edilən ərazilərə səfər asanlaşdırılır. Belə ki, dekabrın 27-sindən Şuşa şəhərinə və su qovuşan qəsəbəsinə fərdi minik avtomobilləri ilə getmək mümkün olacaq. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Dövlət Turizm Agentliyinin birgə açıqlamasında bildirilir. İcazələr qeyd etdiyim kimi yolumuz Qarabağa AS portalı üzərindən olacaq. Hər bir Azərbaycan vətəndaşı portala daxil ola bilər, öz icazələrini həmin portal üzərindən əldə edə bilərlər və eyni zamanda icazələrin müddəti ilə bağlı müəyyən bir məhdudiyyət var. Şuşa şəhərinə icazələr 2 günlük verilir. Su qovuşan qəsəbəsinə icazələr isə 1 günlük veriləcəkdir. İcazə almaq üçün vətəndaş özü ilə bərabər digər şəxsləri də fərdi mini avtomobilində aparmaq üçün portal üzərindən qeydiyyatdan keçirməlidir. Belə bir tələb var ki, icazə alan şəxs mütləq avtomobildə olmalıdır səfər edərkən. Səfərlərin nizamlı təşkili və sərnişinlərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə ilkin dövrdə gün ərzində Şuşaya 80, su qovuşana isə 60 minik avtomobilinin səfər etməsinə icazə verilməsi nəzərdə tutulur. Şuşa şəhərinə səfər Füzuli rayonunun Alxanlı keçid məntəqəsindən daxil olmaqla, Zəfər yolu ilə su qovuşan qəsəbəsinin isə Tərtər və Goranboy rayonlarından keçməklə mümkün olacaq. Marşrut trayektoriyasının ortasında və yaxud başlanğıcında saxlamaq olmaz, maşını durdurmaq olmaz. Maşın sürücü son məntəqəyə qədər fərdi nəqliyyat vasitəsini idarə etməlidir. Bu, təhlükəsizliklə bağlı əsas tələbdir. Fərdi mini avtomobilləri ilə bağlı tələb ondan ibarətdir ki, fərdi mini avtomobilində oturacaq sayı maksimum 9 olmalıdır. Bir sürücünün 8 isə digər sərnişinlər üçün nəzərdə tutulmalıdır. Təhlükəsizlik məqsədi ilə marşrutdan kənar ərazilərə vətəndaşların hərəkətinə icazə verilməyəcək. Bununla bağlı müvəqqəti polis postlarında sürücülərə təlimat bildirişlər təqdim olunacaq. Bakı-Şuşa istiqamətinə qrup şəklində turist turları, eləcə də avtobus reysləri əvvəlki qaydada davam etdiriləcək. Turist turlarında bundan sonra xarici vətəndaşların da iştirakına şərait yaradılır və turlarda iştirak üçün yerli və xarici turistlər istənilən turizm şirkətinə müraciət edə bilərlər. Kənan Qafar, Xəzər Xəbər.